Bismillahirrahmanirrahim. Assalamu alaikum, hürmetli körmeler. İstiklal gündelik haberler programımızı görüşmelerine karşı alımız. Ben Abdullah Yılgun. Programımızda vatanımız Şarkı Türkistan ve dünya gün tertifindeki en muhim haberlerine huzuruna sunumuz. Kınam istiklalar ekranımız olsun. Filipin Xitay'a karşı Japonya'dan herbi para kut setivilişini karar kıldı. Xitay bilen bolgan ciddicilik devamlı küçüyüvatkan bir payıda Filipin hükümeti Japonya'dan texamı köp çarlıgıcı paraxut setivelişini karar kıldı. Amerika vazının haber kılışça Filipin Xitay'nın Canubi Denizli künseli küçüyüvatkan besimi gıdış kilovatkan bulup Filipin hükümeti 17 May Japonya'dan kımmeti 200 milyon dolardan aşılıgan 5 deniz kırgıcı muhafizet adreti çarlıgıcı paraxutunu setivelişki koşulgallıqını ilan kılgan. Filipin Taşkı İşler Ministerliği bayanatıda Japonya'nın Filipin'e 64 milyard 380 milyon yen yani 213 milyon dolar kariz bilen teminleydi galiki Filipin'nin bu pulunu 97 metre uzunluktaki 5 köp iktidarlık çarlıgıcı paraxut setivelişka ve münasebetlik üsküllerini tetkik kılışka işildi galiki kayıt kılıngan. Bayanatı yana bu Filipin deniz kırgıcı muhafizet adretinin deniz okyanı hareket iktidarını bulup mu devlet halkıgan cinayetini ayetlerini bir taraf kılış iktidarını yukarı götürdü deyilgen. Nöbette Japonya Filipin'nin terakiyat işlerine yardım beridigan en çok temelli güçsi bulmakta. 3 hafta ilgiri Xitay Deniz Kırgıcı Muhafizet Adreti paraxutu Filipin Deniz Kırgıcı Muhafizet Adreti ve Belikçilik ve Subaylıkı İdarisinin iki paraxutu yukarı besimlik su zembirekleri bilen hücum kılıp Filipin paraxutları zarar yetküzgen idi. Bu iki taraf otursudaki en çok deniz dokunuşu bulup bu ekval Canubi Deniz'deki ciddiçilikini küçeytip etken idi. Filipin Amerika bilen Xitay'a karşı hemkarlıkını küçeytip atkan bulup 8 May Amerika ve Filipin mörünü mörüge tiraş namlıq herbi manevir ötküzgen idi. Rusya bilen Xitay'nın stratejilik münasibeti dikkat kozgumaqta. Rusya Prezidenti Putin aldınqı hafta Xitay sefirini ahırlaştırgan bolup, Rusya bilen Xitay'nın stratejilik münasibetini gevdelendirişi xalqara cemiyetinin diqqetini tartmaqta. Amerika Avaz Radyosu'nun haberde kayıt kılınışça Rusya Prezidenti Vladimir Putin 17 May 2 günlük Xitay sefirini ahırlaştırgan bolup, o ziyaret ceryanında Xitay bilen Rusya'nın tiz terakki kılıvatkan stratejilik münasibetini, şundaqlı onun Xi Jinping bilen bolgan dostanı münasibetini tekitligen. Putin 17 May Xitay'nın Harbin şehirde ötküzülgen Xitay-Rusya körgezmesini ziyaret kılganda iki taraflık sodunun iş ehvalini maqtıgan. O yana müdafiye tetkikati ve Xitay armiyesi bilen hemkarlaşkanlığı ilgiri sürülgen Harbin Sanaat İnstitutu'daki okuguçlar bilen körüşünü tanlıgan. Bu ceryanda Putin şahsi alakını alahide tekitlep Harbin Sanaat İnstitutu bilen onun anı mektibi Sankt-Peterburg Ştatlık Üniversitesi'nin 1500 okuguçı sığıdı Birleşme Mektep açıdığallıqını eytkan. O bu haqda şinimanki bu Rusya bilen Xitay'nın ilimpen maarif sahası hemkarlıqıdaki Bayraktar Mektepke aylındu degen. Putin muhbirlarının ziyaretini kabul kılganda Xi Jinping Putin uçuruşunun mahiyetlik ehmiyetke iyi hikayelikini aldıngı günü Xi Jinping ve başka Xitay emeldarları bilen Beijing'de bütün bir gününü ötküzgellikini eytkan. O Beijing'den ayrılganda Xi Jinping bilen kucaklaşıp hoşlaşkan. Gerçi işki emeldarının uçuruşu garipki orta karıştırganlıqının işbadısı bozumu Putin Xitay bilen Rusya'nın şiriklik münasibeti hiç kimge karıtılmaydı deb tekitligen. Xabarda qeyd qilinishicha bir qism tadqiqotchilar Rusya bilen Xitay'nın garibni agahlandırıp fakat özleri xalisıyla garibki taqabil turalaydiganlıqidek signal berganligini ilgiri sürgen. Amerika Devlet Xavfsizlik Komitetining bayonatchisi John Kirby bo'lsa, bu qitimliq Rusya Xitay boshliqlari uchrashuvining alohida muhim ahamiyatga ega emasligiga ishorat qilib, garchi ikki davlatning harakati Amerikaning manfaatiga zid bo'lsa-mu, ammo ularning uzun yillik o'zaro ishonch tarixi yo'q degan. John Kirby'nin eytişçe Amerika bu yıl April ayında ilan kılgan istihbarat bahalaş neticesi körüsleşçe Xitay Rusya'ya stanok, mikro elektron ve başka texnikilerini setip birişini körnerlik aşırgan. Rusya bu texnikiler arkalık başkurulduğun bomba, tanka, ayruplan ve başka kurallarını işlep çıkarıp Ukrayna'a karşı uruşta işletken. John Kirby yana Xitay bilen Rusya'nın okşaşlıkı bolsa, halkara kaidelerini asas kılgan tertipke ve Amerika'nın itibaktaşları ve şiriklik münasibetiga jang e'lon qilishga urinish deb ta'kidlagan.
İran rəhbəri tik uçar vəqəsində həyatından ayrıldı. İran prezidenti İbrahim Raisi tik uçar vəqəsində uçurab həyatından ayrıldı. İran dövlət televiziyasının xəbərdə qeyd qılınışı, İran prezidenti İbrahim Raisi bilən tik uçarda birgə oturğan İran Taşqı İşlər Ministri Hüseyin Əmir Abdullahiyan, Şərqi Azərbaycan ştatının valisi Malik Rəhməti və Təbriz Cümə İmami Ayətullah Əli Haşimi İnqilabi mühafizəçilər qısmının 2 yuqur dərəcəlik əməldarı və 3 tik uçar xadimi həyatından ayrılğan. Qeyd qılınışçı Türkiyədən əvətilgən Aqıncı hava aparatı müvəffəqiyyətlik halda tik uçarının qaldıqlarını bayqıqan. İbrahim Raisi və onun həmrəhliqidəki həyət oltırğan tik uçarının 19-cı may Azərbaycan prezidenti İlham Əliyev bilən birlikdə iki dövlət çigrasidə selinğan su tosmasının içiliş mürasimiga qatnışıb qaytıb atqınıda naçar hava şəraiti tüpəylidən yergə qatdıq qonğanlıqı bildirilgən idi. İbrahim Raisi bu yıl 63 yaşqa kirgan bolup, 2021-ci ili ötküzülgən saylamda İranın 8-ci növətlik prezidentliqiga saylanğan idi. Hüseyin Əmir Abdullahiyanmı şu yıldan başlap Taşqı İşlər Ministri bolğan idi. Türkiye Parlament başlığı Qazaqistan və Özbekistanda rəsmi ziyarətini başladı. Türkiye Parlament başlığı Numan Qurtulmuş 19-cı maydan 23-cü mayğıca davamlaşıdığan Qazaqistan və Özbekistan ziyarətini başladı. Türkiye Avazı Radiosunun 19-cı maydaki xəbirdə bildirilişə, Numan Qurtulmuşun uçuruşları da Qazaqistan və Özbekistan bilən bolğan məvcud həmkarlıqlar, şundaqlı parlamentlar ara münasibətlərini yanımı ilgiri sürüş üçün kereklik xizmətlər müzakirə qılındıkən. Türk dünyası bilən bolğan münasibətlərdən başqa yana rayon xarakterliq və xalqaralıq məsələlər haqqıda fikir almaşdırıldıkən. Numan Qurtulmuş 19-cı maydan 21-ci mayğıca bolğan aralıqda Qazaqistan paytaxtı Astanada Qazaqistan parlament başlığı Yerlan Koshanov, Qazaqistan Kengash Palatasının başlığı Mevlin Ashimbayov və Qazaqistan baş ministri Olgas Bektinov bilən ayrım-ayrım uçuruşidikən. Həm də Qazaqistan prezidenti Qasim Jomart Tokayov tərəfindən mür rəsmi qəbul qılınışı mülkərlənməkdə. Numan Qurtulmuş yana Qazaqistanın Türkistan şəhərini ziyarət qılıdikən və Xoca Əhməd Yəsəvi Üniversitetində ötküzüldüğən fəaliyyətdə nutq sözləydikən. Numan Qurtulmuş 22-ci maydan 23-cü mayğıca bolğan aralıqda Özbekistanın paytaxtı Taşkentdə ziyarətdə bolub, Özbekistan Kengash Palatası rəisi Tanzila Narbayova və Özbekistan baş ministri Abdulla Aripov bilən görüşüdikən. Numan Qurtulmuşun yana Özbekistan prezidenti Şavkat Mirziyoyev tərəfindən qəbul qılınışı planlanmaqda. Ondan başqa Türkiye Taşqı İşlər Ministri Xaqan Fidan dövlət işləri ziyarətində buluş üçün barğan İslamabadda Pakistan Muavin Baş Ministri Qoşumçu Taşqı İşlər Ministri Muhammed İsaq Dar bilən görüşüb, iki dövlət münasibəti 7-ci növətlik Pakistan-Türkiyə yuqur dərəcəlik strategik həmkarlıq kengəşi yığınının tayyarlıqlarını müzakirə qılğan. Hörmətli körmələr, şuna qılıb bugünkü xəbərlərimiz müşahidə axırlaşdı. İnşallah ətik proqramımızı görüşkəcə aman bolğaysızlar. Assalamu aleykum və rahmetullah.